Salam əziz izləyicilər, hər dəfə olduğu kimi Lentəz canlı yayımına sizi salamlayırıq. Canlı yayımımızda hər dəfə bir məşhur qonağımız olur. Bugünkü qonağımız müğənni Aygül Səfərovadır. Sualım ondan ibarət olacaq ki, müğənniliyə nə üçün gəlmişsiniz? Müğənniliyə əslində həmişə, bunu hamı deyirində, amma həqiqətən mən də uşaqlıqdan o orta məktəbdə həmişə oxuyurdum, universitet vaxtı oxuyurdum, xoşuma gəlirdi. Amma ailəm elə bir ailə idi ki, yəni müğənni nə deməkdir də, bizdə mümkün deyildi elə bir şey. Həmişə qarşı çıxırdılar, amma sonra mən televiziya sahəsində işləmişəm, aparıcı olaraq 5 il stajım var. Belə-belə gözlərini alışdırdım. Ailə həyatı qurdum, sırf Bakıya gəlib boşanandan sonra oxumağa başladım. Yəni, boşandan sonra sənətə gəldiniz? Müğənni olaraq, bəli, amma aparıcı olaraq ailəli olanda da işləyirdim. Yoldaşınız qoymurdu müğənni olmağa, yoxsa necə? Yox, heç ailəli olanda elə bir fikir də yox idi, onda mən uşaq idim. Amma ailə qurandan sonra, bəli, televiziya sistemindən ayrıldım, yəni evdən razı olmadılar. Bəs uşaqlığınız necə keçib? Uşaqlığım çətin, kəsib bir ailədə böyümüşəm. Normal bir ailədə böyümüş, şükür, yəni deyim sizə, kiməsə möhtac da olmamışıq, amma yəni papanın gil balası da olmamışıq. Çətinliklər içində böyümüşəm, bu həyatda dişimlə, dırnağımla nələrisə eləmişəm və özümü dərk eləyəndən, yəni hansı ki, oca artıq həyatda fikirlərim formalaşdır, o gündən işləmişəm. Onu 15-16 yaşından işləmişəm. Hər işdə işləmişəm, birdən-birə müqayənə olmamışam. Firmada da işləmişəm, satıcıda işləmişəm, hər işdə işləmişəm və həyatın hər cür çətinliyini görmüşəm. Ağlımıza gələcək hər cür çətinliyi. Və həyatımın ən çətin illəri olub uşaqlıq illərim. Nədən ibarət o çətinliklər maraqlıdır? Həm maddi sıxıntılarımız çox olub. Amma mən maddi sıxıntısı olan bir ailədə böyüsəm də heç vaxt uşaq vaxtı, yəni bunu heç vaxt nəyisə istəyəndə belə ailəmə bildirməmişəm ki, yox, birdən istəyərəm, imkanlar çatmaz, birdən belə olar. Özümü tanıyandan o hisslərimi həmişə ürəyimdə boğmuşam. Amma özümə həmişə çox hirsli qız olmuşam, amma necə, o türklərdə bir söz var, hırs. Hırslı qız olmuşam, amma həmişə istəmişəm. Amma ki, bacaracam, mən yaxşı olacaq da belə olmayacaq. Yəni, o demək deyil kasıb ailədə böyümüsənsə, kasıb kimi də həyatıma davam eləyəcəksən. Ya qız olsam da mənim qardaşım yoxdur da, evin həmişə elə özümü tanıyandan bütün yükü mənim üstümdə olub, bugün də elədir. Yəni, bacılarım ailəlidir, Allah hamının bacısını, qardaşını xoşbəxt eləsin, həmişə bütün yük mənim üstümdə olub və bəlkə də özüm elə öyrəşdirmişəm, yəni həmişə işləmişəm, evdən pul istəməmişəm, təhsil haqqım, hər şeyim və mənim üçün işin pisi yaxşısı olmayıb da, yəni getmişəm, işləmişəm, pulumu qazanmışam. Ən az maaş alanda belə evə əli dolu gəlmişəm və bu mən özümlə fəxr eləmişəm. Yəni, nə bilim, bugün şükür eləyirəm, məsələn, bugün baxıram məndən yaşıd qızlara, məndən yaşıd oğlanlara, hələ də papa şotuna pırlanırlar və yaxud da heç nələri yoxdur. Amma mən elə yəni, o zülümləri görə-görə bərkimişəm, daşdan pul çıxarmağı qazanmışam və bugün, məsələn, kəsibin halına canım yanır. Bugün mən keçmişim, unutmuram, mən gəlib burada genələ bilərəm ki, hayır, mən papam filan kəs, zatəkən ailəsində böyümüşəm. Keçmişlərini tanırsan, çıxıb özlərini elə aparırlar ki, elə bil, bunlar nə bilim, elə belədir də, bunlar heç yoxluq görməyib, çətinliyi görməyib. Amma mən şükür edirəm ki, bugün Allahıma çox şükür hər zaman deyirəm ki, sən yaxşı ki, mən bəlkə boşa çox salmışsan, ay Allah. Yəni, bugün mən qorxmuram da, heç nə mən yıxa bilməz. Kasıblıq, düşəcəm birdən, hər şeyi mitirəcəm, mən yenə də qalxacam. Niyə? Çünki mən bacaram, bax, elə qalxmışam da, yəni elə görmüşəm. Yoxluğu da görmüşəm, varlığı da görmüşəm, amma varlığı görəndə heç vaxt sözüm pis çıxsa da qudurmamışam. Amma bu sənətə bir çoxları gəlirlər. Belə deyim də, sponsor tapandan sonra geri çəkilirlər, dəyişirlər və yaxud da bəziləri də olur ki, sənətdən gedirlər. Sənətdən gedirlər. Mən bir söz deyim, bu sual mənə çox verə bilər ki, məsələn, hansısa bir kişiyə görə sənəti bir qurban verərsən. Mən deyəcəm, yox, heç ki mən qınamasın. Niyə? Bugünkü gün həyat o qədər çətindir ki və bugün qadın üçün həyat vabşi çətindir. Niyə? Çünki namus anlayışı ancaq qadının başında fırlanır. Demirsiniz, eşitmişsiniz, qardaşa desinlər ki, hansısa kişi namussuzdur. Yox, mən eşitməmişim, eşitmişsiniz, yalçın. Ola bilər deyərlər, içki içəyəndir, ola bilər deyərlər, pis vərdişləri var. Amma namus deyəndə imna ağla qadın gəlir. Çünki biz o qədər
kasat psixologiyada böyümüşük ki, namus belə oturma, elə oturma, oran görünməsin, buran görünməsin, açıq geyində əxlaqsızdır, nə bilim, oxuda əxlaqsızdır, epirə çıxdı əxlaqsızdır, bəsdirin. Ona görə də, yəni, bəlkə ailə... bunu formalaşdıran müğənnilər var? Müğənnilər yox, elə bunu formalaşdıran bizim cəmiyyətdir ilk öncə. Ailədən başlayır hər şey, qadının bədbəxtliyi ailədən başlayır. Niyə? Çünki atalar övladlarına sahib çıxmalar. Bugün bilirsən, hər şey ailədən başlayır. Bugün qadınlarımızın bədbəxtliyinin 90% sahibsizlikdir. Necə sahibsizlik? Məni heç kim qınamasın, onsuz da düz sözü deyirsən, həmişə qınağa obyektinə çevrilirəm mən. Amma çıxıb burada maskalanan insanları xalq daha çox mənimsəyir. Amma mən buyam, məni qəbul edən belə eləsin. Niyə sahibsizlik deyirəm? Çünki namus anlayışı deyəndə ancaq qadın ağla gəldiyi üçün mən bugün elə xanımlarımı tanıyıram ki, uşaq vaxtından və yaxud normal qadın da oxuyub, təhsilli, təhsilsiz ərə gediblər, ailə qruplar, gözəl övladlar var. Amma məsələn, o evdə çəkmədikləri zülüm yoxdur, o ərlər onlara etmədiyi hörmətsizlik yoxdur, o qızların gözünün yaşıdır, mən görürəm. O qədər mənə yazırlar ki, mən istəyərdim belə olum, istəyərdim çətin vəziyyətdəyəm, bilmirəm neyim, gedəcək yerim yoxdur. Niyə bizdə, ümumiyyəcə Azərbaycanda bu belədir, hə, getmişsən, hələ ölməlisən orada, ər evində, ər pisdirsə, bu yazıq balavızı niyə bədbaxt edirsiniz, sonra qızlarımız dözə bilmir, görürsünüz nə qədər cavanların intiharı yaranıb, nə qədər qadınlar, çare, bilirlər ki, ata evinə gedəcəklər, ya gəlin dolandırmayacaq, ya qardaş yediyini burnundan gətirəcək, ya nə bilim, ata qəbul eləməyəcək. Belə etsələr, atalar övladlarına, əsasən qız övladlarına sahib çıxsalar, qızlarımız heç bir küçələrdə olmaz. Qızlarımız intihara getməz. Qızlarımız çıxış yolunu uşaqlarını atıb qaçmaz. Mən onun tərəfdarı deyiləm, ha. İnsan nə olur olsun, ən çətin vəziyyətdə böyük övladına sahib çıxmalıdır. Çünki o günahsızın, yəni bir günahı yoxdur da, o hələ körpədir. Amma o qədər çarəsiz xanımlarımız var ki, elə qınıyaq, elə qınıyaq. Amma mən bu fikirlə tam razı deyiləm, çünki o qədər sahibsiz qadınlar var ki, öz namusları ilə, qeydətlərlə, öz həyatlarını davam elətdirirlər, övladlarına da baxırlar. Yəni, bu fikirlə tam razı deyiləm. Mən onun tərəfdarıyam, mən onu demək istəmədim. Mən demək istəyirəm ki, qadınlarımıza ailələri sahib çıxmalıdır. Birinci ailədən başlayır. Siz dediniz, hansısa bir kişiyə görə sənət atmaq. Yəni, birinci ailə adama sahib çıxsa, ata dağ kimi qızın arxasında dursa, ki, pisinlə, yaxşısına mənim övladımdır. Bugünə... O qız da o gücü hiss eləyər. Bu günə qədər ailə həyatı qurumsuz yoxsa? Olmuşam ailəli, bəli. Bir dəfə? 11-də ailəli olmuşam, 12-də ayrılmışam. Səbəb nə idi ayrılığa? Səbəb çox idi, ailə problemləri var idi. Necə, yəni, mən güclü xarakterəm, o çox zəif xarakter idi. Nə mənada? Yəni, mən qazanan, gətirən, güclü, sözümü deyən, hər zaman istəmişəm nə isə. Yəni, mən fikrimlə, təbii ki, məsləhətlə, amma düz fikirdə olduğum üçün heç kim yəni, döndərməyib və hədəfimə getmişəm. O isə elə insan deyirdi, çox qorxaq, pul qazanmağı yollan bacarmırdı, ana, ata nə dedi, o idi, desələr, ölü, qalqal. Yəni, məni elə bil ki, yəni, həyat yoldaşım yox, ailəsi, xala qızları belə idarə edirdilər. Və sonra bir müddət gəldi ki, artıq evdə, nə bilim, sözlər, söhbətlər, biraz məndə övlad problemi oldu. Övlad problemi olduğu üçün... Mən başıma vurdu, dedi, mən bir-iki sözlər işlətdi, belə-belə başladı bir qızla yəzməyə və mən onu qədər... Xəyanət oldu. Xəyanət də oldu, amma xəyanətdə qədərki mərhələdə artıq yəni, ailə elədi. Ailə elədi və mən eşitdiyimə görə artıq onlar dərk ediblər ki, onlar bizim ailəmizi dağıtdılar və mən qulağıma çatır elə şeylər. Kim dağıtdı? Kənar, mən deyə bilmərəm, mənim qaynanam pis adam idi, yox. Yaxşı qadın idi, Allah ona uzun ömür can sağlığı versin, bağlarına bağışlasın. Amma qıraqdan çox müdaxilə var idi və o qadının öz fikri yox idi. Hamıya qulaq asırdı evin içindən başqa. Bildiniz necə, belə bir ailə idi. Yəni, öz fikirləri yox idi də. Kənar müdaxilələr. Sonra mən ailə qurandan, ayrılandan sonra yoldaşım cəhd elədi bir neçə dəfə barışmağa, amma uşaq olan olmuşdu, yəni mən onu qəbul edə bilməzdim. Mənim əsas ayrılıq səbəbim xəyanət oldu, bildim xəyanətini və övlada görə mənə bir-iki sözlər işlətdi ki, mən onu bağışlaya bilməzdim. Hər bir qadın ailə quranda istəyir ki, onun övladı olsun. Hər bir qadının arzusu da olmaq. Allah heç bir qadını onunla sınaq eləməsin.
Amma bunu dilə gətirməyə, bunu insanlara heç vaxt mən həmişə deyirəm, həyatda ən aciz insan bilirsiniz kimdir, mərhəmətsiz insan. İnsan insanı düşməni belə olsa zəif nöqtəsindən vurmamalıdır. Allah böyükdür. Allahdan qorxan insan məncə insanı zəif nöqtəsindən vurmaz. Bəs boşandıqdan sonra ailə həyatı qurmaq fikriniz oldu mu? Oldu, yalçın. Ailə, o zamanlar mən belə deyildim ki, o zamanlar mən o qədər saf, o qədər həddindən artıq saf idim və həddindən artıq qapalı, bağlı. Yəni, mən belə deyildim, bugünkü kimi deyildim. Həyat qadınlarımızı o qədər kişilər aldadır ki, biri deyir, ailə quracam. Azərbaycanda boşanmış qadın olmaq çox çətindir. İndi-indi biraz hələ müasirləşib, bu son bir ildə, ikidə biraz, bir haradasa 20% fərq var, müasirləşmə var. Amma elə bizim hələ yəni o devirlərdə elə deyildi, o bax, boşanmış qadın, subay oğlan, nə danışırsınız? Bir subay oğlan sevmişdim boşanandan sonra. Yəni, əməli başdı, yəni heç bir belə münasibətimiz yoxdur, sadəcə ailə qurmaq istəyirdik. Və onun ailəsi razı olmadı. Amma oğla mənə aldatmışdı ki, mən ailəli olub ayrılmışam. Mən heç bilsəydim, o subaydı, mən onunla danışmazdım. Çünki bilirdim ki, mən o ailəsi qəbul eləməz. Mənim nişanıma 3 gün qalmış, oğlan qaçdı Rusiyaya. Mən o qədər sevmişdim. Yəni, o qədər, bəlkə də onu yox, onunla olan arzularımı, saf ailə, övlad. Yəni, necə, onda mən uşaq idim ya. Yalçın, həyatın heç bir üzünü görməmişdim. Yəni, ailə görmüşdüm, ancaq ana-ata görmüşdüm. Belə deyildim. Amma o getdi, elə bu ki, həmən gün mən həyat şilləsi dəydim, mən ayıldım, mən həmən gün böyüdüm. Mən həmən gün böyüdüm və artıq inandım ki, yəni, insanlara dəyməz. Yəni, gedən gündən sonra əlaqə saxlamadı sizlə, yoxsa? Sonra mənə çox yalvardı, gəl, mənim ailəm razı olmadı, burada zaks kəsək, evlənək. Mən ailəmi heç vaxt onun ayağına verməzdim axı. Yəni, mənim anam, atam dedi ki, mənə mümkün deyil elə bir şey. Əgər o ailəsi səni istəmirsə, sən gedib ikinci dəfə bədbəxt olacaqsan. Bax, müğənnilərimiz var ki, söylürlər ki, biz evli bir bəylə sevgili olmuşuq, evli bir bəydən övlad dünyaya gətirmişik. Aygül necə baxır bunlara? Aygül özü evli bir bəydən övlad dünyaya gətirərmi? Yəni, həyat bilsə mən necə edib, artıq mən heç kimi pis baxmıram, heç kimin qərarına yəni, sorğulamıram. Çünki həyatımı elə eləyib. Nəyi sorğulamışamsa, onu yaşamışam həmişə. Nəyə pis baxmışamsa, onu eləmişam həmişə. Ona görə qorxuram, yəni kimisə qınamaq artıq mənlik deyil və bir də mən kiməm ki, kimsə qınayım. Hər kəsən öz seçimi var. Qaldı ki, məsələn, bugün mənim artıq əsla və əsla evlilik haqqında düşüncəm yoxdur yalçın. Yəni, mən əsla evlilik haqqında düşünmürəm. Amma övlad istəyirəm. Ola bilər, bəlkə mən yox deyə bilmərəm, kəsin danışa bilmərəm ki, mən ailəli insandan övlad dünyaya gətirmərəm. Mən elə insandan övlad dünyaya gətirərəm ki, yəni, atası onu qəbul eləsin, istəsin, o da mənim kimi övladına sahib çıxsın. Mən bilim ki, həyatın başına... Yəni, o həmin adamın evli olub olmadığı maraqlı deyilsiniz? Maraqlı... İstəyirəm təbii ki, subay insan olsun, amma elə də, məsələn, ailələr var ki, bugün uşaqlar şiddət içindədir o ailədə. Məsələn, elə bir ailədə mən uşaq böyütməkdənsə, özüm tək, yəni evli bir insandan övlad dünyaya gətirsəm, bəlkə uşaq daha xoşbəxt olacaq. Nəinki elə şiddətin içində, nəinki elə, nə bilim, kişilərimiz bu dəqiqə qadınları qoyur evdə, hamısı, yəni, qıraqda yaşayırlar da, bunu bilirik. Mən onu... Yox, hamısı yəni, deyil də, yəni, hamısı bax, ola bilməz. Bu söhbət oldu, Yalçın Tolikin də verilişində oldu bu söhbət. Elə 90% kişilərin bu dəqiqə qıraqda, yəni həyatında kimsə var. Bunu niyə qəbul eləmirlər? Var da, yəni bu var. Amma kişi var ki, yəni onu bildirir, kişi var, bildirmir. Və yaxud da kişi var, bəlkə o insan xəyanət eləməz ailəsinə ki, maddi imkanı yol vermir də, öz ailəsini zorla dolandırır. Amma pullu, vəzifəli, imkanlı kişilərin hamısının qıraqda ikinci həyatları var yəni. Bax, mən bildiyim qədərlə siz Moskvada toylarda da çıxış edirsiniz. Mən 3 aydır artıq Moskvadayım. Demək olar, köçmüşəm ora. İndi gəldim Azərbaycana, 1-2 klip təqdimatım falan var idi. Ona görə və inşallah ayın onu yenə qayıdıram ora. Müğənni Rəqsan İsmailova belə bir açıqlama verdi ki, Moskvaya gələn xanım müğənnilər burada özlərini heç yaxşı aparmırlar. Mən sizə bir söz deyim. Mən Rəqsanə xanımı, yəni... Qız yaşındayım da, uşaqlıqdan biz onun mahnılarını sevə-sevə böyümüşük. Böyük hörmətim var. Amma hər kəsən bir həyatı var. Hər kəsən bir seçimi var. Mən bilmirəm, mən orada
Yəni o mən 100% daha çox ərli qadınlara ərli qadın dedi və siqaret çəkir, nə bilim nə. Mən ya siqaret çəkmirəm, ya içki içmirəm, ya dahiləri deyiləm. Və deyim sizə ki, mən orada görməmişəm. Gördüyüm şeyi danışa bilərəm. Ya yaxşı olardı ki, Rəqsanə xanım ad çəkərdi. Deyərdi, siz bilirsiniz konkret kimdən gedir söhbət? Öz beyninizdə. Bir iki nəfər bilirəm, yəni təsəvvür edirəm də. İndi mən onun adını çəkə bilmərəm, axı bilmirəm indi o xanım beynində kimi tutub deyib. Amma yaxşı olardı ki, ümumi müğənnilərin adı getməzdi orada. Deyərdi ki, filan müğənni. Ay bacım, ay anam, deyə filan müğənni. Mən filan yerdə görmüşəm. Niyə ümumi oradakı müğənnilərin hamısını şübhə altında yəni salırlar ki? Hamı orada onda gedir. Orada da həmən devirdə 5-6 müğənni var idi. Mən də nə qədər sosial şəbəkədə tag eləyirdilər. Axırda çıxdım, açıqlama verdim ki, mən deyiləm. Əgər kimsə məni nəzərdə tutur, mən yenə 100% deyiləm. Amma kimdirsə, yəni çıxsınlar ad desinlər ki, filan müğənnidir. Bu şübhə də cəmaatın üstünə götürülsün. Yəni yaxşı olar, ümumiyyətcə kimin kimə sözü varsa, birinci özünə desin. Onu ictimai içində kimsə ilə biabır eləmək düz fikir deyil və simvol edir ailəli insandır. Heç kim süddən çıxmış ağ qaşıq deyil. Heç kim, kimliyinə nasıl olmayaraq, bu sənətdə olan heç kim süddən çıxmış ağ qaşıq deyil. Sadəcə kimsi mələk də onu geyinir, kimsi geyinmir, açıq aşkar eləyir. Tema budur yəni. Kimin kimə sözü varsa çıxsın desin. Adına, yəni şov biznesdə mələk olan yoxdur da, yəni tam... Valla mələk, nəyə ki şov biznesə, şov biznesin adı çıxıb, qurban olum. Canlı həyatda azdır mı bizim tanıdığımız hər sahədən xanımlarımız, evli insanlarla gəzirlər? Nə bilim, evli qadınlar var ya, mən Allah haqqı nə qədər tanıyıram. Mənim dostlarımla fırlanırlar. Yəni, mən görürəm. Niyə eminə? Show business sadəcə olaraq bizim kütləmiz Instagramda, sosial şəbəkədə, efirlərdə böyük olduğu üçün biz göz qabağındayıq. Biz nəyisə eləyəndə həmən görünür o şey. Amma onların həyatı gizlidir axı. Ona görə bilinmir. Nəyə ki, show business-in... Yəni, siz, məni buradan izləyən tamaşaçılar, siz azmı tanıyırsınız evli qadın? Azmı iş yoldaşlarınız var, evli insanların, ərlər olaraq gəzirlər? Niyə imin o show business? Azmı qadın məni nə qədər qız tanıyıram evli insanlardan övlad dünyaya gətiriblər? Niyə imin o müğənnilər pis oldu, siz mələk oldunuz? Niyə müğənnilər? Söylən müğənnilər. Təhqir olunan müğənnilər, bir dənə başları daşa dəyən kimi, çətinə düşən kimi kömək istəniləndə müğənnilər, yenə kömək eləyəndə müğənnilər. Niyə? Çomot öz müğənnisini başqa ölkələr qaldırır, star eləyir. Biz elə ancaq pis deyək. Başqa bir müğənnini, nə bilim, xaricilər səhnə performansı göstərəndə başlayırlar şey eləyirlər, star, nə bilim, ulduz, Hollywood ulduzu, filan kəs. Bizimki biraz açıq geyinən kimi, vay əxlaqsız, vay pozğun. Elə bizim kapasitemiz bura qədərdir. Bax, ona görə bəlkə bunu elə müğənnilərin özləri yaradıblar. Qalmaqal elədiklər zaman iki tərəf. Hə, o, bilirsən, gərək kim nə eləyirsə bunu cəmaata çox bildirməsin. Yəni, nə yaşayırsan, get yaşada. Bir-birimizi niyə biabır eləyirsiniz? Niyə biabır eləyirsiniz ki bir-birimizi? Heç kim axı süddən çıxmış ağ qaşıq deyil. Niyə yaşayırsınız? İçinizdə yaşayın. Götürün bir-birinizə sözünüz var. Götürün telefonda danışın. Bunu sosiallaşdırmaq ayıbdır. Bir-iki nəfərə görə bütün hamının adı hallanır. Yəni, bax belə. Nə deyim? Aygülün fikrincə, Azərbaycanda star kimdir? Röyan çox sevirəm. Röyan səmmiliyini sevirəm. Yəni, bir də Diva Aygün xanım ağla gəlir də. Amma yəni, o tam o da deyil də. Yəni, başqa ölkələrdə, məsələn, o deyil. Amma çox istəyirəm. Yəni, belə Azərbaycanın ilk ağla gələn Aygün Kazımova və Röya xanımdır. Yəni, onlar star deyillər tam. Stardırlar. Yəni, Azərbaycana görə stardırlar və çox istəyirəm. İkisində hörmətim var, amma... Ya o yazıqlar da qınamıram. Röya xanım bir dənə yazıq fotosesiya eləmişdi. Ağ yudular, qara zərdilər. Yəni, bizdə imkan vermirlər. Amma sizə də deyirlər ki, daha çox açıq-saçıq geyinirsiniz, geyinirlər. Hə, deyirlər. Mən sənə bir söz deyim. Mən qapalı geyinirəm, ailə məclislərinə gedirəm. Gedib görürəm ki, Allah haqqı toyda, yəni, məndən açıq geyiniblər də. Niyə? Yəni, demək istəyirsiniz ki, bu açıq-saçıq geyinən, Şu aləmində niyə bizim xalq artistlərimiz, hələ dediyim starlarımız Aygün xanım, Röya xanım, yəni həmişə açıq-saçıq geyinirlər. Yəni bu yolu onlardan götürmüşsünüz? Onlara ibrət götürməmişəm, yəni çox böyük hörmətim var, çox da sevirəm. Sadəcə olaraq, yəni elə
Niye yine gençler de? Öyle bizim xalq artistlerimiz maşallah. Hamısı açıq-saçıqlığına giyinirlər de, konsertlerinde de ve acı verirlər. Yani müğənni biraz aydın insanlardan seçilməlidir de. Mən açıq giyinirəm, günahım da, səbəbim da özümədir. Bu kimisə niyə narahat edir ki? Kimisə pulundan almıram, kimisə ərin pulundan almıram giyimlərimi. Yani mənim şəxsi seçimimdir de. Məni bəyənən izləsin, bəyənməyən təhqir etməsin, izləməsin, açsın bloku, görməsin hiç məni. Yani mən kiməsə özümü məcbur edirə bilmərəm, axıyalcım. Bax, həyatda heç vaxt etmərəm dediyiniz nədir? Heç vaxt etmərəm. Kəsibə əzmərəm heç vaxt. Bir də yəni kimsə yəni zəif nöqtəsindən vurmaram. Heç vaxt onu etmərəm. Bir də heç vaxt görməyə nə mərəm deyən düşünürəm. Maraqlı sual oldu. Ailə heç vaxt oğurluq eləmərəm. Ailə dağıtmaram. Ailə dağıtmaram heç vaxt, qələt eləyərəm mən, heç vaxt. Heç vaxt çünki niyə? Kimisə ailəsini dağıdıb, baxın, mən heç o insanla ailədə qurmayacağım. Mən ümumiyyəcə ailə qurmayacağım indən sonra, yəni elə bir niyyətim, fikrim yoxdur. Yəni ona görə də heç vaxt da kimisə ailəsini dağıtmaram axı. Amma söylədiniz ki, evli bir bəydən övlad dünyaya gətirə bilərəm. Amma qarşı tərəfində həyat yoldaşı şərti ilə. İstəmərəm heç vaxt, yəni o qadın bilsin. İstəmirəm, istəyirəm. Mən bir xoşbaxtım, sonra beş xoşbaxt olsun. Heç ruhu belə inciməsin. Nə vaxtsa elə bir şey olarsa, yəni. Bilmirəm də, yəni durum yalandan deyim ki, yox, mən eləmərəm, mən eləmərəm. Yalancı. Ya bu günaha girməyə? Günahdan qorxuram, çox qorxuram. Onsuz da günah içində yaşayırıq da, yəni. Onsuz da günah içində yaşayırıq. Amma çalışdığımız qədər, ən azından, yəni kimisə balasın gözyaşlı qoymaram heç vaxt. Heç vaxt. Həqiqətən heç vaxt. Qorxaram, yəni mən Allahdan qorxan insanım. Bax, sizlə müsahibə eləməmişdən öncə girdim səhifənizə, baxdım ki, insanların sizin haqqınızda fikirləri nədir? Daha çox insanlar yazırlar ki, Aygül qeyri-səmimidir. Hə, ən çox yaşadığım problem. Deyirlər ki, süni danışır efirdə, Instagramda, həyatda belə deyil. Və getdiyim salonlarda qızlar deyirlər ki, gəlib soruşurlar ki, məsələn, o qız elə həyatda da elədir. Yoxsa yəni biz düşündüyümüz kimi sünidir. Süni deyiləm, mənim danışıq tərzim biraz belə olduğu üçün dilə əzilib üzülürsən valla elə deyil, yəni nəyəmsə yalçın oyam. Bir də kimi maskalanmağı bacarmıram da, neyniyim? Çıxın burada yalnın ağlayam, nə var nə var, görüm hansı günahımı yadıma gətirim ağlayam və yaxud nə əksiliyimi ağlıma gətirim ağlayam. Yəni mən elə şey bacarmıram da, bu görsən deyə bilərəm burada ki, mən bu şeyi eləmərəm heç vaxt. Çıxıb danışırlar axı, heç vaxt, heç vaxt, amma həyatda eləyirlər, ha. Yəni, mən onu bacarmıram da, yəni, axı, mən onu deyərəm buradan, həyatda məni görərlər. Deyərlər ki, ay, çıxıb nəyə maskalanırdın orada. Gənc müğənnilər arasında ən çox əməliyyat keçirən müğənnilər də sizsiz. Elə deyirlər. Yəni, valla yox. Mən ən çox, yenidə deyirəm, ən çox qırğınlar Instagramda bu üstündə. Mənə deyirlər ki, indi biraz efirə ayıbdır, yəni danışma. Sən olur, mənim haram əməliyyatdır, bax. Mənim haram əməliyyatdır. Heç bir yerimdə əməliyyat yoxdur. Yalçın deyirdir, durub bax. Mənim heç bir yerimdə əməliyyat yoxdur, həqiqətən heç bir yerimdə. Yalnız üzümdə, bəli, burun estetika elətdirmişəm, özdə iki dəfə. Elətdirmişəm, bunu deyirəm. Amma ən çox deyirlər, ay, bədənin yığılıb, qınamıram. Niyə? Çünki mən tanıyanlar hamı bilir ki, mən həmişə bədən quruluşum belə olub da. Amma bəzi qızlar, indi maşallah, xanımlarımızın hamısı estetiklidir, hamısı baxımlıdır və mən bunu çox yaxşı baxıram, ha. Deyim sənə, mən insandır da, əgər mənim burnum pisdirsə, mənim nə bilim, bədən quruluşum pisdirsə, mən niyə bunu estetiklə düzəltdirməyim, əgər əlimdə imkanım varsa. O pisləyənlər var, ha, oturub söyənlər. Onların heç birinin pulu yoxdur əməliyyat eləməyə. Amma əlləri çatmır, ona görə. Amma Röya Ayxan bu yaxınlarda belə bir müsahibə verdi ki, indiki müğənnilərin hamısı bir-birinə oxşuyur. Nə mənə də deyib, yəni estetiklərə görə deyib. Niyə Röya xanım da burnu estetikdir? Mən bildiyim qədər bədənindən də keçirdib. Yəni, hamı istirdi gözəl. Məsələn, mən qəşən qız görürəm, gedirəm, mən deyirəm, mən istirəm, bu burası məsələn, nə qəşəndir. Gedirəm, kosmetik ki, mənə xoşuma gəlib, də mənə deyilə. Mən pis baxmıram. Amma bəs bənzətmələrə necə baxırsan? Necə bənzətmələr? Bax, bənzətmələr, sizi kiməsə bənzədirlər mi? Türk müğənnilərdən Ebru Yaşara bənzədirlər, Ebru Polata bənzədirlər. Yəni, böyle dedin, Türkan Şoraya da. Amma mən bənzətmirəm, bir-iki dəfə deyiblər. Hə, bir də şeyə bənzədirlər mənim, Birin Saatə.
beren saat var. O zaman da burnum əməliyyat deyildi onda. Onda bizi çox bənzədirdilər. Aşkı Memnu, bir tane de kino var idi. Aşkı Sürgün. O zamanlar bizi bənzədirdilər. Ama heç kim bənzəmək istəmirəm. Elə mən Aygülə. İbadət əhliyəm mən özüm. Namaz qılıram 16 yaşımdan. İndi baxacaqlar, qınayacaqlar ki, qeym idi, müğayyən idi, belə deyilədi. Amma hər kəsin günahı da, səbabı da özünədir. Və istəyirəm həc ziyarətinə gedim gələcəkdə. Hətta bir ara çarşabı belə çox düşünürdüm. Sonra fikirləşdim ki, ay Allah, mən bu qədər evimin ipotekası var, nə bilim, ailə yükü üstümdədir. Başımı bağlayaram, sənətdə ola bilmərəm, tələbat olmaz mənə. Neyniyərəm, belə qaldım. Belə qaldım, amma inşallah Allah bir gün mənə yaxşı maddi imkan versə və ömür versə, həyatında çox qısalıb, ömür versə, yaxşı bir maddi durumum olsa, biznesli də olsam, nəsə bir gəlir yerim yaxşı olsa, istəyərəm çarşaba girim. Tam səmimi deyirəm, Allahın buyurduğu kimi razı qalım. Çünki bu qədər günahla ara gedirik. Yəni, istəyərəm. Yəni, həc ziyarətinə gedəndən sonra sənətdən gedəcəksən və çarşaba gir. İstəyirəm, amma qırağda bir gəlir yerim olsa, biznesim olsa istəyirəm. Niyə də istəməyim, Allahın razı qaldığı kimi yaşayayım, günahlarsız. Bugün günahın çoxsunu pula görə eləyirik də. Bugün günahların biz çoxsunu pula görə eləyirik. O qədər maddi ehtiyaclarımız var ki, məsələn, o qədər yükümüz var, həyat sorumluluğu var ki, beynimizdə, belimizdə. Nə bilim, istəyirsən, 3 gün düz yaşırsan, 4-cü gün alınmır da, eləməlisən bunu. Eləməlisən, bu sənət də o qədər pul tələb edən sənətdir ki. Yəni, istəmirsən kiminəsə dala qalasan və işləməsən üzərində, pul qazanmasan, yəni qazana bilmərsən işləməsən üzərində və üzərində işləmək də bunun klipidir, mahnısıdır, efirlərdir, hər şey pul tələb eləyir. Və bugün Azərbaycanda narazı olduğum sahələrdən ən birincisi odur ki, televiziyalarımız gənclərə yer ayırmırlar, yəni kömək eləmirlər. Mən bunu dəfələrlə demişəm, nə qədər xalq artistləri çıxar, nə qədər əməkdar artistlər, nə qədər köhnələr çıxardırlar. Nə olar ki, bu gənclərə də dəstək olsanız, yəni efirləri hörmətsiz, pulsuz eləsəniz, bu gənclər çıxsa, bir özlərini göstərsələr. Mən elə səs olan müğənnilər tanıyıram ki, o elə itib batıblar ki, çünki onların imkanı yoxdur özlərini reklam eləsinlər. Amma səs olmayan hamı çıxır, yəni efirə. Ni güldün, yəni məsələ... Mən öz qabiliyyətimə bələdəm. Mən heç vaxt deyə bilmərəm, mən bülbüləm. Yox. Amma çox, yəni yarım müğənnidən də yaxşı oxuyuram. Ya o deyiləm, ya bu deyiləm. Amma əsas odur ki, bu gün mənə tələbat var, şükür Allaha. Yəni məclislərə gedirəmsə, konsertdə təşkil olur, zalları doldururamsa, mən onu Moskvada daha güclü gördüm ki, həqiqətən alt-üst zallarda oldu da. Yəni, mən xanımların orada mənə yaxınlaşmağı, hər şey çox ürəyimcə oldu və gözüm doldu, dedim, ay Allah, çox şükür. Amma təbii ki, daha yaxşı tanınmaq istəyərəm, daha çox üzərimdə işləmək istəyərəm. Amma bunlar hamısı maddiyyat tələb eləyir. Bugün, inşallah ki, yaxşı gücüm olar, daha çox irəli gedərəm. O, yəni, cəmaata indi pul bıraqırlar, amma mən özümü deyirəm, həmişə imkanım yaxşı olsun ki, gedim, daha çox görünüm, daha ailəmi yaxşı şərtlərdə böyüdüm və bir də ən böyük arzum deyim, mən heyvan sevərəm, heyvanları çox sevirəm, məni tanıyanlar bilir və mənim 200-300-dən çox kiçik itlərim var ki, onlara hər gün baxıram, yemək göndərəm. İndi Moskvaya köçmüşəm, inan, yarı canım qalıb onların yanında. Ən böyük arzumdur ki, böyük bir ərazim olsun, alın böyük bir ərazi, ora balaca bir ev tikdirim. Hansısa bir evsiz ailəni qoyum ora, həm yaşasınlar orada. Amma həm də o ailə də heyvan sevər olsun. Mən nə qədər şikəs, nə qədər xəstə heyvanlar varsa, onları yığım ora və onlara baxım da, yəni... Bu sənətə bir çox gənc müğənnilər gəlib. Aha. Aygülü o gənc müğənnilərdən fərqləndirən cəhət nədir? Fərqləndirən cəhət... Nə, fərqlilik nədir? Düşünüm. Səncə nədir? Bilmirəm, hər kəs özünə görə insandır da. Amma mən... Yəni, birinin fərqli səsi var. Həlbəttə. Birinin fərqli görünüşü var. Biri məsələn görünüşünə görə sevilir, biri səsinə görə sevilir, biri çılğınlığına görə sevilir. Mən deyilək şirinsən, nə bilim, həmişə elə deyilər. Amma fərqləndirən odur ki, ən azından mən, müğənnilər arasında qeybət, ayaq bir-birindən dartmaq çoxdur. Mən ona görə ətrafımda bir dənə yaxınlıq elədiyim də, yəni, düzdə yaxınlıq belə gözəl söhbət elədiklərimiz var. Amma hər gün yediyim, içdiyim bir yerdə olsun, çox daxilimə buraxım yoxdur. Çünki bu ailəmdə paxıllıq çoxdur.
bir-birinin ayağından dartmaq çoxdur. Mən ama heç vaxt eləmərəm. Yəni kiməsə pis eləmərəm, bəlkə fərqim odur. Baxın, bu günlər sevdiyiniz bir şəxs var mı hayatınızda? Ola bilər. Var. Var. Bax, şov biznesi daha çox dava, sevgili davası, ər davası, bir de toy davasıdır. En çok qırğın şov biznesi nədir? Toy davası, ər davası. Bir de dert yarı da ər özü bu, nə ola? Hər hansı bir müğənni sizin sevdiğiniz şəxsə mesaj yazsa, ondan sevgili olmaq istəsə, münasibəsi necə olacaq? Təbii ki, burada qalmaqal yaramayacaq. Sən bir söz deyim, mən belə şey yaşamışam da. Burada mən problemi yanımdakı sevdiyim şəxsdə görərəm. Niyə? Əgər sevdiyim şəxs ona üz verməsə, ona ağır cavab versə, o qız cəsarət eləməz axı elə bir şey. Demək ki, bu mənim yanımdakı nəsə buna bir üz verib, nəsə bir, necə deyim, ümid verib ki, o da yazır. Və o xanım da özünə hörmət eləməlidir ki, o bilirsə o mənim yanımdadır, o bilirsə o mənimdir, o niyə yazır ki ona? Pula görə yaza bilər, nəyəsə görə yaza bilər. Amma mən nə bilim, düşünmürəm, mən keçmərəm. Yəni, o həmin anda da bitirərəm münasibəti. Baxın, müsahibənin əvvəlinin axırına qədər səmimi çıxış elədiniz. Bəli, bu sualın cavabını da səmimi istəyirəm. Sevdiyiniz şəxs evlidir mi, yoxsa subaydı? Ay, nə pis vurdun. Deməyim də onu. Deməyim onu, qalsın olar. Başım ərləndi. O qalsın, çünki onsuz da qınayacaqlar. Onsuz da indi kommentləri oxumağa qorxuram. Amma, artıq cavab bəllidir. Amma mən, nə bilim, kəsim. Demək sizdə artıq cavab bəllidir. Ən azından kimsə ailəsinə söz-söhbət salmıram deyəcək. Mənim yəni kiminsə nəyəndir. Yəni, istəmirsiniz ki, bu açıqlamadan sonra kimsə ailəsinə söz düşsün? Yox, əsla. Nə? Ona görə də bu suala cavab vermək istəmirsiniz. Vermirəm. Qalsın. Lentazın izləyicilərindən sözüm nə olacaq? Xayiş edirəm, bizi izləyən hər kəs pisi yaxşıdan ayırmağı bacarın. Mən artisti pəkə edə bilmirəm. Pəkə də çox sizi adlandıracaqsınız məni. Amma komentlərdə, yəni tam səmimliyimə inanın. Allah şahidimdir ki, mən bugün çox səmim oldum. Nə bir yalan, nə bir, yəni başqa cür özümü təqdim edə bilərdim. Ona görə də pis yaxşıdan ayırmağı bacarın. Və komment yazanda insaflı olun, baxımlı olsun və ilişin yalçın. Təşəkkürlər. Canlı ifa nə oxuyun? Vay, çayı da davetdim. Türk yoxuyum, Azərbaycan. Seçim sizindir. Koy verdun gittin beni de, koy verdun gittin beni. Allah'ımdan bulasın da, Allah'ımdan bulasın. Kimse almasın seni, kimse almasın seni. Yine bana kalasın da, yine bana kalasın. Böyle, başlayalım. Teşekkürler.